Dermanı kimdədir solmuş güllərin? Danışmaq bilməyən, susan dillərin. Hesabsız yaşanan bu ömürlərin qəlinəsi harda, ili hardadır? Gah şimşək olan göylərdə çatır. Gah durub ulaq tək sakitsə axır. Hamıya nifrətlə, qəzəblə baxır. Bu qoca dünyanın qəlbi hardadır? Ömürlər görmüşəm, bir anda itir. Göylər gülüşünü özünə çəkir. Tale yaxarında çar kimi keçir. Sevinci hardadır, qəmi hardadır? Bir parça torpaq tək dağılmışam mən. Dərin ummanlardan doğulmuşam mən. Həmişə köməyə çağırmışam mən. İmdad mələyinin əli hardadır? Tutacaq dayağı olmayan əlin. Kədəri çox olan qəmli taleyin. Allahın qorxusu olmayan qəlbin. İmanı hardadır? Dini hardadır? Bu fani həyatdan bezmişlərin də, bir yaz rüzgarı ilə sönmüşlərin də, dünyaya iz qoyub getmişlərin də, ləpiri hardadır, izi hardadır?